Maşına əlilliyi olan şəxs tanınma nişanını vurmağın cərməsi varmı? Bəzi avtomobillərin üzərində əlilliyi olan şəxs tanınma nişanlarına rast gəlirik. Avtosfer az xəbər verir ki, qanunvericiliklə bu nişan olan avtomobillər dayanma durma qadağan olan və parklama yerlərində bəzi imtiyazlar tanınır. Belə ki, əlilliyi olan şəxs tanınma nişanı 1-ci və 2-ci qrup əlillər üçün xüsusi avadanlıqlar quraşdırılmış, onlar tərəfindən idarə olunan və qeydiyyat şəhadətnamələrinə müvafiq qeyd olan avtomobillərə vurula bilər. Bunlar olmadıqda İnzibati Xətalar Məcəlləsinin 342.1-ci maddəsinin müvafiq bəndinə uyğun olaraq sürücü əlilliyi olan şəxs tanınma nişanlarından qanunsuz istifadə edilməsinə görə 40 manat məbləğində cərimə edilir. Nurlan Sakitoğlu, Avtosferaz.